Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan ordusu tərəfindən Ermənistan Silahlı Qüvvələrinin Basar Keçər rayonunun Yuxarı Şorça istiqamətində mövqeylərinin atəşə tutulması ilə bağlı erməni mətbuatının yaydığı məlumatı şərh edərək Müdafiə Nazirliyindən bildiriblər. Azərbaycan ordusunun mövqeylərini atəşə tutan Ermənistan Silahlı Qüvvələrinin bölmələrinə qarşı cavab atəşi açılıb. Bundan sonra da bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görüləcək.